Əlmən, ilkin olaraq təbii insanlara nəzarət mexanizmi hazırlanır və bununla bağlı elə ötən həftə sizin də təmsil olunduğunuz komitədə geniş müzakirələr aparıldı. Bu monopolistlərdən, inzibatçılardan danışmaq üçün onları Azərbaycanda süni və yaxud da təbii inzibatçılar, onlar bir-birindən necə ayrılacaq? Təbii inzibatçılar kimlərdir? Hə, bu çox maraqlı vacib sualdır. Təbii inzibatçılar belə vasitə həmin inzibatçılardır ki, onlar dövlət şirkətləri xətti ilə həmin məhsulu yalnız bircə onlar istehsal edir. Məsələn, neft onun nəqli ilə bağlıdır, qaz onun deməli, boru xətti ilə daşınması ilə bağlıdır, elektrik enerjisidir, su təchizatıdır, dəmir yollarıdır, surularım, hava yollarıdır və s. Amma əslində götürəndə siyahıda 100-dən artıq ad var, amma mən sadadalıqlarım əsaslardır ki, bu həmin təbii insarların fəaliyyətində bir sıra məqamlar həm belə vasitə qiymətlərə təsir göstərir, insanların həyat səviyyəsində mənfi təsir. Bir də dolayı yoluna təsir göstərir. Dolayı yoluna, məsələn, bir misala keçək ki, tutaq ki, məsələn, enerji daşıyıcılarının qiymətini qalxan kimi nəqliyyat xərcləri qalxır. Nəqliyyat xərcləri qalxan kimi bütün məhsulların maya dəyərində botulur. Beləliklə, məhsulların əksəriyyətinin qiymətləri qalxır. Belə bir şəraitdə qanunvericiliyi elə bir formala salmaq lazımdır ki, sadəcə o hansısa trafaretlərdən ibarət olub, indiyə qədər o işləməyən məqamların məcmusundan ibarət bir sənəd yox. Bilavasitə işləyən məqamlar. İşləyən məqamları da o hədəflərin üzərinə getmək lazımdır ki, orada insanları narahat edən məqamlar var. Məsələn, həmin təbii insanların qiymətləri artırması, bilavasitə bazarda onunla heç bir rəqabət yoxdur. Hər dəfə də, məsələn, qiymətləri artıran zaman tarif şurbasının o standart ifadələrində belə yazılır ki, həmin xidmətin keyfiyyəti yüksələcək, xalqın güzaranı yaxşılaşacaq. Mən başa düşmürəm, qiymət artanda xalqın güzaranı necə yaxşılaşa bilər və s. belə trafaretlərdən istifadə olunur. Onu da hesab edirəm ki, bütün dünyada olduğu kimi Azərbaycanda da artıq belə vasitə söz daxilində yox, konkret fundamental qanunları qəbul eləməklə bu problemin həllinə doğru fikirdə, sözdə, işdə real addımlar atmaq lazımdır. Həmin real addımı, mən hesab edirəm ki, bir belə vasitə rəqabət məcəlləsinin qəbul edilməsi, ikinci isə rəqabət məcəlləsinin əsasında belə vasitə milli bir rəqabətin inkişaf etdirilməsi, haqlı rəqabətin aradan qaldırılması istiqamətində milli strategiya. Həm burada institusional tədbirlər olmalıdır, həm təşkilat tədbirlər olmalıdır, həm də hüquq müstəvisində həlli vacib olan məsələlər olmalıdır. Onda mən hesab edirəm ki, iki məqama xüsusi diqqət eləmək lazımdır. Birinci, təbii insanların xərcləri, məhsul istehsal edən zaman xərcləri. İkinci isə qiyməti artıran zaman onun gəlirləri beynəlxalq praktikada və bu üsuldan istifadə edərək, əgər o situasiyadan sui-istifadə eləyibsə, həmin o artıq hissəni sanksiyalar vasitəsi ilə götürülmə deməli, praktikası var. Onu da elə qururlar ki, məsələn, tutaq ki, təbii, hansısa bir insarçı qurum manipulyasiya elədi və vəziyyətdən sui-istifadə elədi, özünün devriyyəsini, məsələn, 5%, 6%, 7% artırdı və bu zaman elə bir sanksiya qoyurlar ki, o, onun əldə elədiyindən çox olsun ki, növbəti dəfədən əldə eləmə eləyəndə az olsa növbəti dəfədə eləyəcək, çünki fərq onun xeyrinə olacaq. Fərq deməli, onun ziyanını olsun deyə, məsələn, 6-7% dövriyyədən əlavə əldə eləyirsə, 10% ona bir dənə sanksiya qoyulur və beləliyində növbəti dəfə artıq deməli, həmin işi təşrar eləm. Yox, əgər isə ona 1%-lik bir sanksiya qoyulanda, bir faizi verib yenə də işini davam elətdirəcək. Bunu çox, mən deyərdim ki, istək lazımdır. Məsələn, obyektiv surətdə bunu yaxşı analiz eləyib, analiz eləyəndə baxış görəcək ki, orada belə təsərrüfatsızlıqdan doğan xərclər maya dəyərdə
əksəriyyəti təşkil edən kişilərdir. Sorularım idarə etmə aparatının həmin təşkilatda şişirdilməsi. Elə kişilər var ki, ümumiyyətlə onları lüzumsuz kişilər eləməyələr. Bunların hamısının aradan qaldırılması üçün bu işinə məşğul olan qurumlar, yəni İqtisadiyyat Nazirliyində olan antinistar və bazara nəzarət qurumu bunu əsaslandırılmış formada eləsə, mən hesab edirəm ki, burada qiymətlərin süni sürətdə artırılmasının bir mənbəyini aradan qaldırmaq olar. Bir mənbə odur ki, deməli, süni sürətdə maya dəyəri artırırlar və hər dəfə deyirlər ki, biz ziyanla işləyirik və qiymətləri qaldırırlar, həmin qiymətlərin qalxmasından da əhali böyük əziyyət çəkir. İkinci isə o məmurların formalaşdırdığı monopoliyalar süni sürətdə qiymətləri artırır və bu iki amil birləşəndə təsəvvür edin ki, məsələn, indi 2021-ci ildə qiymətlərin artmasına görə kompensasiya xarakterli mən deyərdim də ki, əmək haqqı, pensiyanın və s. artırılması istiqamətdə adımlar atılır, amma artan əmək haqqı, artan qiymətə adekvat deyil. Məsələn, pensiyadır, obrisidir, 10 manat, 15 manat, əmək haqlarının aşağı hissəsi 20 manat, orta hissə məsələn 30 manat, 40 manat qalxıb, amma hər ay vətəndaşın ailə büdcəsinin işçiləri isə bundan qat-qat çoxdur. Ona görə də bu məsələdə, fikirdə, sözdə, işdə Rəqabət Məcəlləsinin axır 2006-cı ildən bu yana keçən 16 ildən sonra ərsiyə gəlməsi çox vacibdir, amma bundan sonra hansısa bəhanələrlə bunlar biz ilkin mərhələdə hazırladıq, yaxud da müzakirələrə verdik və s. vaxt itirməyə dəyməz. Ona görə ki, həmin monopolistlərin də məqsədi 16 il ondan ibarət olub ki, bazarda tək olsun, keyfiyyəti artırmasın, yalnız keyfiyyəti də aşağı salmaqla qiyməti artırsın, hər iki pozisiyadan daha çox qazansın və beləliklə də Azərbaycan həmin hesaba, həm yerli istehsalda keyfiyyətə fikir verməmə, həm də xaricdən gələn məhsulların da bir hissəsinin keyfiyyəti aşağı olduğuna görə çox təəssüflər olsun ki, o monopolistlərin hesabına Azərbaycanın bazarının xeyli hissəsi keyfiyyətsiz və insan orqanizmi üçün yararsız təhlükəli məhsulların satışının poligonuna çevrilir.